Ermənsə mülki aviasiyası FlyOne Armenia avia şirkətinə İrəvan-İstanbul-İrəvan marşutu üzrə charter reysləri həyata keçirməyə icazə verib. Bu barədə şirkətin idarə heyətinin sədri Aram Ananyan bildirib və qeyd edib ki, FlyOne Armenia bir neçə gün əvvəl Ermənistan və Türkiyənin aviasiya rəhbərliyinə İrəvan-İstanbul-İrəvan marşutu üzrə charter reyslərinin yerinə yetirilməsi üçün icazə almaq xahişi ilə müraciət edib. Şirkət hazırda Türkiyə tərəfindən razılığını gözləyir. Bu arada Ermənistan hökuməti Türkiyə mallarına qoyulan embargonu uzatmamaq qərarına gəlib. Ermənistan İqtisadiyyat Nazirliyinin Facebook səhifəsində edilən paylaşımda qeyd olunur ki, 1 yanvar 2022-ci il tarixindən Türkiyə mallarına qoyulan embargo aradan qaldırılacaq. Embargo sayəsində Ermənistanda yeni istehsal yerləri açıldı, mövcud olanlarsa daha da genişləndi, lakin bütün bunlar inflyasiyaya mənfi təsir göstərdi deyə paylaşımda qeyd edilir.